Onlar azadlığı həmişəlik itiriblər. Bəlkə də güllələnsəydik, valideynlərimiz bilərdi ki, artıq həyatda biz yoxuq. Amma bugün qoca valideynlərimiz, atamızın, anamızın gözü yoldadır ki, ömürükdür də bugün sabah haçansa gələ bilər. 17 il burada yaşamaqdansa da, 17 dəqiqə anamın yanında olaydım, başımı onun dizinin üstünə qoyuburaydım. Azadlıq mənim üçün budur. Onlar indi gecə-gündüz itirdikləri azadlığı axtarır. Pəncərədən biz baxırıq çölə, o quş azad uçur, insan quş olmaq istəyir. İnsan yaxşı günlərinin, yaxınlarının, gəlirinin dəyərini burada daha çox yaxşı bilir, bitirəndən sonra. Gələcəyim getdi, cavanlığım burada keçir. Özüm arzular var, arzularım var, ailə həyatı qurum. Onlara birdən azadlıq verilsəydi, görəsən həbsxanadan birbaşa hara yollanardılar? Birinci, anamın yanı. Evə, ev üçün darıxmış. Nə yemək istəmirəm, nə içmək istəmirəm, heç nə istəmirəm. İstəyirəm, gedim anamı görüm. Allah qismət etsin, buradan sağ-salama çıxım, gedim anamı qəlbini ziyarət edim. Anamı istəyirəm, anamı, mübariz məlləm. Anamı çox istəyirəm yuxuda görə, anamı görə bilmirəm. İlk getdiyim yer har olar? Bu suala heç fikirləşməmişdim. Ən birinci getdiyim yer şəhərlə xiyaban olar. Çünki çox dostlar, çox yoldaşlar. Hamısı orada rəhmətə gedən dostlarım var, sinif yoldaşlarım var. Oraya gedərdim, şəhərdə xiyaban. Bir daha azadlığı görməyəcək insanlar. Ömürlük məhkumlar. Ömürlük məhkumların həbsxana hekayələri.